Masallı Dövlət Aqrar İnkişaf Mərkəzində dağlıq ərazilərdə müasir kombaynlarla taxıl biçin aparacaq mexanizatorlar üçün ödənişsiz təlimlər təşkil olunub. Ümumilikdə 40 mexanizatorun iştirak etdiyi təlimin sonunda imtahanlarından uğurla keçən 35 mexanizatora sertifikatlar verilib. Təlimlər yüksək ixtisaslı mütəxəssislər video görüntü və əyani vasitələrdən istifadə edilməklə təşkil olunub. Məqsəd çətin relyefli sahələrdə biçin aparan yeni nəsil texnikaların mexanizatorlar tərəfindən düzgün idarə edilməsinə nail olmaqdır. Bu kombaynlar tam müasir kombaynlardır. Bunlar ənənəvi kombaynlardan öz işləmə mexanizmlərindən çox ciddi şəkildə fərqlənir. Biz həmin mexanizatorların hazırlanması, praktik olaraq o kombaynlarla işləmə imkanlarına sahib olması üçün onlar üçün təlimlər təşkil etmişik. Bu gündən də sonra Respublikanın digər rayonlarında həmin relyefli ərazilər olan bölgələrimizdən olan mexanizatorların kurslara, təlimlərə cəlb olunması həyata keçiriləcək. Belə bu